Hər vaxtınız xeyir, ölkədə və dünyada bu saat olan ən vacib hadisələrə dair xəbərləri təqdim edirik. Mişətirin studiyasında Leyla Səmməndədir. Bugün İtaliyanın Çernobil şəhərində The European House Embassy City BİN mərkəzi tərəfindən beynəlxalq forum keçirilir. Azərtac xəbər verir ki, İtaliyaya işgüzar səfəri çərçivəsində Prezident İlham Əliyev forumda əsas qonaq qismində iştirak edir. Sadəcə 50-ci olacaq forumun gələcək qlobal çağırışlar və onların biznesə təsiri adlı açılış sessiyasında dövlətimizin başçısı yeni geosiyasi vəziyyətdə Azərbaycanın rolu mövzusunda çıxış edir. 44 günlük müharibənin səbəblərini araşdıran komissiya öz işini başa çatdırıb və nəticəsi artıq hazırdır. Missiya Sputnik Armeniyaya istinadən xəbər verir ki, bunu Ermənistan Müdafiə və Təhlükəsizlik Komissiyasının rəhbəri Andrani Köçaryan ölkənin İctimai Telekanalına müsahibəsində bildirib. O əlavə edib ki, oktyabrda qapalı iclas çağırmağı üçün parlamentin spikeri Alen Simonyana məktub yazacaq və bu iclasda yüzlərlə səhifədən ibarət yekun rəy təqdim olunacaq və onun məxfiliyinin statusuna qərar veriləcək. Qrup onun çıxışının mətni üzərində işləyir və bu komissiyanın qeydə aldığı bütün faktları işıqlandıracaq deyə Andranik Köçəryan qeyd edib. Müdafiə Nazirliyinin ən saylı hərbi hissəsinin hərbi qulluqçusu Əsgər Abbasov Vəli Asəf oğlunun oğlu silahdan istifadə etməklə özünü öldürməsi barədə Şəmkir hərbi prokurorluğuna məlumat daxil olub. Bu barədə Respublika hərbi prokurorluğundan məlumat verilib. Bildirilib ki, daxil olmuş məlumat əsasında Şəmkir hərbi prokurorluğunun və Azərbaycan Respublikası Hərbi Prokurorluğunun Kriminalistika və İnformasiya Texnologiyaları İdarəsinin əməkdaşları tərəfindən hadisə yerinə və meydə baxış keçirilib. İş üçün əhəmiyyət kəsb edən predmetlər maddi sübut kimi götürülüb, eləcə də izahatlar alınıb və digər hərəkətlər icra edilib. Xovuzda kütləvi dava olub, report xəbər verir ki, hadisə ötən gün qeydə alınıb. 2000-ci il təvəllüdlü Səfərov Samir Elbrusoğlu və 1988-ci il təvəllüdlü Xan Mirzəyev Canpolad Çapayoğlu aralarında yaranmış şəxsi münasibətlər zəminində Məmmədov Xalid Məhəmmədoğlu və 1993-cü il təvəllüdlü İsmayılov Adil Yusifəli oğluna bıçaqla çoxsaylı bədən xəsarətləri yetiriblər. Faktla bağlı araşdırma aparılır. Bugün UEFA Millətlər Liqasının qrup mərhələsində daha 8 görüş keçiriləcək. İkinci oyun günündə Belçika İsrail ilə, Fransa İtaliya ilə, Qazaxıstan Norveç ilə, İslandiya Montenegro ilə, Sloveniya Avstriya ilə, UES Türkiyə ilə, Latviya Kipri ilə, Kosova isə Rumıniya ilə qarşılaşacaq. Qeyd edək ki, bütün görüşlər Bakı vaxtı ilə saat 22:45-də başlayacaq. Belə əziz tamaşaçılar, bugünlük bu qədər. Sizsə videolarımızı bəyənib YouTube kanalımıza abunə olmağı unutmayın. Belə də həm videolarımızın daha geniş auditoriyaya çatmasına yardımcı olacaqsınız, həm də xəbərlərimizi vaxtında və operativ şəkildə izləyə biləcəksiniz. Sağ olun, salamat qalın.